karar kabul etsin. Fransa'nın bu riyakar seraflı kararıyla bütün Avrupa değerlerini, bütün demokratik değerlerini, insani değerlerini hamısı tatlı altına salmıştır. Dünən akşam Fransa Senatı Azərbaycan Respublikasının ərazi bütövlüyünə hörmətsizlik edərək Fransa Prezidentinə Dağlıq Qarabağın müstəqilliyinin tanınması ilə bağlı məsləhət xarakterli qətnamə qəbul edib. Heç bir hüquqi əsası olmayan və heç bir beynəlxalq hüquq tərəfindən qəbul edilə bilməyən bu qətnamə Azərbaycan ictimaiyyəti tərəfindən hiddətlə qarşılanıb və bu gün səhər saatlarında Fransanın Bakıdakı səfirliyi önündə etiraz aksiyası keçirilib. Karar kabul etsin. Fransa'nın bu riyakar seraflı kararıyla bütün Avrupa değerlerini, bütün demokratik değerlerini, insani değerlerini hamısı tatlı altına salmıştır. Ona göre de bugün burada kabul ettiğimiz katnamede gösterilen hemen talepleri biz Fransa'dan bu senatın kararı sona kabul olmana kadar üzerinde duracağız ve Fransa ile bütün alakaların Azerbaycan devlet tarafından kesilmesini talep ederiz. Fransa bu kararıyla bir daha özünü imperialist niyetini ortaya koymuştur. Qarabağ Azerbaycan'dır. Qarabağ Azerbaycan'dır. Fransa.